Həyatı boyu, həyatı boyu. Elə sürəcəksən ki. Eləməmişəm. Soyun əqqablarımı. İndi gitarası. Mən dedim axı, elə bir misal gəlib klarnetsiz. Elə sürəcək. Nə? Onu yəqin ki, geyib ayağımda sağcılar oturacam da. Oturmayacaqsan, ikimiz indi burada sürəcəyik. Soyun. Bu bir saat. Sən onu geyinənə kimi mən Instagram səhifəsini oxuyum. Ayaz üçün yazırlar ki, sənə kök deyənin özü kökdür. Yəni Markovkadır. Markovkadır. Figurni Kataniyə o vaxt baxırdıq. Na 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 na. Onu ifa edə bilərsən səbuhi. Na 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 na. Bu tonu tutmuyor. Əla sistemində problem var bunun. Bu saxlaya bilməyəcək. Yox, onun tormuzu var. Bax belə eləyəcəksən. Ay sağ ol. Belə. Gördüm, palet oynamır. Valla elə bir tuflu deyə gəzirəm. Mən 10 dərəcə özümü şey etdim. Gəl görək. Zakir. Hə. Sən onu ver mənə, ver əlimi mənə. Mən yıxılacam sizə. Əlim çiğnimə qoy. Allah haqqı yıxılacam sizə. Dönə bilmirə baxı, döndə. Adımla, adımla, adımla. Ay, sağ ol. Bir dəqiqə, bir dəqiqə. Qardaş, avtomobil idarə edə bilirsən. Deməli, onu da idarə edə bilərsən. Onun üçün mən məşq eləməliyəm. Gey, dik. Dönmür axı. Dönmür axı. Belə, bu da bizim... Əslində, sizin kankiniz biraz xarabdır. Qardaş, xarab sənin gitarandır. Mənim kankim xarab ola bilməz, çünki mən... Sizin kankiniz xarabdır, mənim bir şey yoxdur. Çox sağ olun. Təşəkkür edirəm. Vəssalam. İndi Əhmədə dərs olsun ki, verilişə gələndə gitar ilə gəlməliydi.